Bugün saat 13:10 radələrində İrəvanın Şengavit rayonunda yerləşən Nairit 1 zavodunun ambarında partlayış olub. Partlayış böyük yanğınla nəticələnib. Yanğın baş verən əraziyə çoxlu sayda xilas etmə, polis, yanğın söndürmə və təcili yardım briqadaları göndərilib. Nairit zavodunun keçmiş əməkdaşı Karine Şahverdiyan bildirib ki, zavodun yanan ərazisində kimyavi maddələr var. Onun sözlərinə görə orada partlayıcı maddələr olub. Son məlumata görə yanğının qarşısını almaq mümkün olmayıb. Hadisə yerinə əlavə yanğın söndürmə briqadaları cəlb olunub. Yaralıların olduğu deyilsə də, bu barədə məlumat verilməyib. Anar Kəlbiyev, Bəxtiyar Məmmədov, Azvicin TV.